Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Qarabağdan İrəvana kaçan separatçıların gizli şekilde faaliyetlerini devam ettirmesi, xüsusilə beynəlxalq müstəvidə adımlar atmaq istəyləri Ermənistan hakimiyyəti tərəfindən narahatlıqla qarşılanır. İstisna edilməməlidir ki, Paşinyanın Xankəndidə məhv edilən separatizmin toxumlarından Bakı ilə danışıqlarda kart kimi istifadə etmək marağı var. Lakin mövcud şərtlər öncə onun əleyhinə işləyir. Birincisi, separatçıların açıq fəaliyyəti və beynəlxalq müstəviyə çıxmaq cəhdi Azərbaycana qarşı revanşizm yanaşmasıdır və İrəvan Bakının sərt mövqeyindən çəkinir. İkincisi, qondarma açsaq ideyasına hazırda rəhbərlik edənlər Paşinyanın əleyhinə olanlardır və erməni başnazirin Samvel Babayan üzərindən onları neytrallaşdırmaq cəhdləri hələ də nəticə verməyib. Bu baxımdan Ermənistan hakimiyyəti Samvel Şahramanyan və separatçıların qondarma parlamentinin fəaliyyətini özləri üçün təhlükə hesab edirlər. Məlumata görə qondarma parlamentinin iclasından sonra saxta deputatların Şahramanyanla qapalı görüşü olub. Onlar qondarma açsağın ləğv edilməsi qərarını müzakirə ediblər. Qondarma deputatlar Şahramanyanın qərarını ləğv etdiklərini deyiblər və qondarma açsaq məsələsi ilə bağlı beynəlxalq qrup yaratmaq qərarını bildiriblər. Bu hadisədən sonra Ermənistan mediasının Paşinyana yaxın resurslarında, eləcə də ekspert dairələrində separatçıları ifşa edən kampaniyanın sürətlənməsi diqqət çəkir. Erməni şəhçi Vahram Atanisyan separatçıların fəaliyyətini tragikomediya adlandırıb. Stat. Hətta deyərdim ki, bütün bunlar faciəvi olmasaydı komik olardı. Yaradılacaq beynəlxalq qrup kimə və nəyi deyəcək, yaxud kimi təmsil edəcək? Məqsəd nədir? Bir neçə nəfərə iş yeri tapmaq, özünü ifadə etmək imkanı yaratmaq, yaxud rəsmi İrəvanı itam altında buraxmaq istəyirlər? Deyəndə ki, artsaq Milli Assambleyasının öz əhalisinin nümayəndəli orqanı olmaq problemi var. Bizi tənqid edirlər. Beynəlxalq qrupun siyasi biznes klubuna çevriləcəyi məlumdur. Qəbul etməliyik. Qondarma artsağı bizə heç kim verməyəcək, o deyib. Ermənistan hakimiyyətinə yaxınlığı ilə seçilən sayt isə yazır ki, separatçılar Əliyevin Xankəndidə tətbiq etdiyi ssenarinin İrəvanda da təkrarlanması şəraitini yaradır. Əslində Paşinyanın əsas qorxularından biri də budur. Çünki separatçıların fəaliyyəti Azərbaycana qarşı revanşizmin davam etməsi olduğu üçün o, Əliyevin buna qarşı adekvat addımlarının Ermənistan üçün acınacaqlı olacağını anlayır. Buna görə də media üzərindən separatçılara qarşı əks hücuma keçib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.